Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Müdafiə Nazirliyi yenidən Azərbaycan ordusunun mövqeylərinin Ermənistan ordusu tərəfindən ateşə tutulduğunu bildirir. Qeyd olunur ki, Ermənistan ordusunun bölmələri Azərbaycan ordusunun Laçın rayonunun Hacılar və Daşkəsən rayonunun Təzəkənd yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqeylərini müxtəlif çaplı atıcı silahlardan fasilələrlə ateşə tutub. Azərbaycan ordusunun qeyd olunan istiqamətlərdə yerləşən bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb Nazirliyin məlumatında deyilir. Məlumatda qeyd olunur ki, oktyabrın 15-i saat 01:20 radələrində Azərbaycan Silahlı Qüvvələrinin bölmələri Ermənistan-Azərbaycan dövlət sərhədinin şərq istiqamətində yerləşən mövqelərimizi müxtəlif çaplı tüfənglərdən ateşə tutub.